Salam, axşamınız xeyir olsun. Dəyərli izləyicilər, hamınızı xoş gördük. Bugün canlı yayımda qonağım tanınmış jurnalist Azər Həsrətdir. Biz Azər bəylə son günlər onun Yeni Səvat qəzetinə verdiyi açıqlamaları müzakirə edəcəyik. Həm də xüsusən də sizin təklifinizlə Azər bəy Emin Hüseynov haqqında dediklərinə bir daha aydınlığı gətirməyə çalışacağıq. Azər bəy, xoş gördük. Hoş gördük, akşamınız xeyir olsun. Azər bəy, ilk öncə təşəkkür edirəm ki, dəvətimizi qəbul elədiniz, canlı yayıma qoşuldunuz. Minnətdarıq. Mən təşəkkür edirəm fikir mübadiləsi aparmaq üçün şərait yaratdığınıza görə. Azər bəy, ilk bundan başlayaq. Azərbaycanda mətbuat azadlığı var mı? Azərbaycanda insan, mətbuat, jurnalistlər bugün fərqi yoxdur. Məmur, nazir, prezident rahat şəkildə tənqid edə bilirmi? Onlar haqqında araşdırma apara bilirmi? Bu şərait Azərbaycanda varmı jurnalistlər üçün? Bu sualın cavabını iki formada vermək olar. Birincisi qısa formada, ikincisi uzun formada. Qısa formada cavab istəyirsinizsə, mən deyirəm ki, bəli, Azərbaycanda jurnalistlər üçün azadlıqlar var. Azərbaycan dövləti istər qanunvericilik bazasında, istərsə də ümumi şəraitdə jurnalistlər üçün imkanlar yaradıb ki, biz sərbəst şəkildə fəaliyyət göstərək. Uzun cavaba gəlincə, əlbəttə ki, orada sizin qoyduğunuz məsələlərə ayrı-ayrılıqda aydınlıq gətirmək lazımdır. Yəni, Buyurun. təbii ki, jurnalist azadlığından söhbət gedəndə burada daha çox tənqidçi jurnalistikanın azadlığından danışmalıdır. Yəni, bir ölkədə tənqidçi jurnalistika normal fəaliyyət göstərə bilirsə, ümumilikdə jurnalistikanın azad olduğunu deyə bilərik. Yox, əgər tənqidçi jurnalistikaya problemlər yaradılır, hansısa süni əngəllər yaradılır, yaxud da onlar təqib edilirsə, əlbəttə ki, azadlıqların olmadığını deyə bilərik. Öz timsalımda, öz nümunəmdə mən deyə bilərəm ki, Azərbaycanda tənqidçi jurnalistikaya heç bir problem yaradılmır. Şəxsən mən, yəni istənilən şəxsi istənilən səviyyədə tənqid edə bilirəm və buna görə hətta mənə zəng vurub umuqçusu edən belə olmur. Düzdür, qulağıma hardansa çatır, hansısa nazirin xoşuna gəlmədi, hansısa məmurun xoşuna gəlmədi yazdıqları. Amma onlar hətta mənə bunu işarə edəcək bir söz belə demirlər. Niyə? Çünki mən öz tənqidlərimdə, xüsusən də sərt tənqidlərim olur, yəni məni davamlı izləyənlər bunu görür. Ayrı-ayrı yüksək rütbəli məmurlarla, nazirlərlə bağlı. Təbii ki, xırda sosial problemlərdən də yazıram vaxt-vaxtdan. Yol məsələsi, su məsələsi, işıq məsələsi, qaz məsələsi, körpü məsələsi, yəni bunlara qədər hər şeydən yazıram. Hətta kənd təsərrüfatında kəndlilərin yetişdirdikləri məhsulları sata bilməməsi, realizə edə bilməməsi məsələlərini belə mən öz yazılarımda qabardıram. Bütün bunlarla bərabər bugünə kimi mənə heç kim buna görə ağır söz də deməyib, heç kim mənim bu fəaliyyətimi əngəlləməyə cəhd də göstərməyib. Amma eşitmişəm ki, ayrı-ayrı saytlara müraciət ediblər, xahiş ediblər ki, mənim o yazılarımı dərc etməsinlər, yaxud kimsə dərc edibsə çıxartdırmaq istəyiblər, belə hallar olub. O saytlardan da həmin adamlara bir cavab verelim ki, bu yazı Azər Həsrətin yazısıdır, biz bunu çıxara bilmərik. Azər bəy, bu gün beynəlxalq təşkilatlar da Azərbaycanda ondan yuxarı jurnalistin, blogerin həbsdə olduğunu qeyd edirlər. Başda Seymur Həzi, Mehman Hüseynov olmaq şərtilə. Bəs əgər Azərbaycanda azad mətbuat varsa, jurnalistlərin tənqid üçün bütün şəraitlər, yəni normal şərait varsa, niyə Mehman Hüseynov, Seymur Həzi, Əfqan Muxtarlı və yaxud da digərləri bu gün həbsdədir? Məsələ ondadır ki, birincisi biz jurnalistin kim olduğunu, blogerin kim olduğunu müəyyənləşdirməliyik özümüz üçün. Çünki bilirsiniz, bu saat kimisə həbs edirlər, bizim heç bilmədiyimiz bir adam olur. Həbs olunur, birdən-birə ortaya çıxır, bəyanatlar verilir ki, bu adam blogger imiş, ki biz hakimiyyəti tənqid etdirmiş, ona görə tutulurmuş. Belə kateqoriyadan olan adamlar çoxdur. Amma Mehman, əlbəttə ki, Mehman kifayət qədər tanınır.
yəni fəal birisidir. Əlbəttə ki, blogerliklə məşğul olduğuna heç kim şübhə etmir. Şəxsən mən onun paylaşımlarına da baxmışam. Sadəcə olaraq bu adamın rəsmi həbs səbəbi bəyan edilib, elan edilib və həbs edənlər, onun məhkəməsini quranlar öz iddialarında haqlı olduqlarını sübut etdiklərini deyirlər. Mən əlbəttə ki, o proseslərdə iştirak etməmişəm birbaşa, amma müəyyən qənaətlərim var. Qənaət də ondan ibarətdir. Birincisi, Meymar Hüseynov hakimiyyət üçün təhlükəli adam deyil. Yəni, o qədər nəhəng bir adam deyil ki, hakimiyyət ondan qorxub, çəkinib, onu həbsə atmaq istəsin. İkincisi də, Mehman Hüseynovun o paylaşımlarında, yəni çəkdiyi videolar, yaxud da hansısa formada özünü ifadə, seçdiyi özünü ifadə forması və s. bütün bunlarda təhqir elementləri bol idi. Və biz dəfələrlə öz həmkarlarımız arasında da müzakirələrdə demişik ki, əlbəttə özünü azad şəkildə ifadə etmək istəyən hər kəsə bu şərait yaradılmalıdır. Onlar buna görə təqib edilməməlidir, amma təhqir olmamalıdır. Seymur Həziyə gəlincə, bilirsiniz, Azərbaycanda siyasətlə jurnalistika o qədər bir-birinə qarışıb ki, biz kimin jurnalist, kimin siyasətçi olduğunu hələ də müəyyənləşdirə bilmirik. Mən sizə özümdən bir misal çəkmək istəyirəm. 2005-ci ildə Azadlıq blokunun vahid namizədi olaraq 56 saylı Xaçmaz kənd seçki dairəsindən deputatlığa namizədliyim irəli sürülmüşdü və mən deputatlığa namizədliyimi elan etdiyim andan bütün jurnalistika fəaliyyətimi dayandırmışdım və bunu bəyanat verərək, təmsil olunduğum təşkilatlardan istifa verərək etmişdim. Mən hətta Mətbuat Şurasının həmin ilin may ayında keçirilən qurultayında namizədliyim irəli sürülməsinə baxmayaraq, yəni üzvlüyə, idarə heyətinə bəyanat verdim, Mətbuat Şurasının qurultayında çıxış etdim, hər kəsə təşəkkür etdim və bildirdim ki, siyasətlə məşğul olacağıma görə Mətbuat Şurasının idarə heyətinə iddia etmirəm və ümumiyyətlə jurnalistikadan aralanıram, uzaqlaşdım. Azərbaycan Jurnalistlər Konfederasiyasının baş katibi idi. O vəzifədən istifa etmişdi. Yəni, bütün bunları ona görə etmişdim ki, jurnalistikanın harda olduğu ilə siyasətin harda olduğu arasında bir məsafə olsun. İnsanlar bilsin ki, siyasətçi kimdir, jurnalist kimdir. Bütün bunları ona görə deyirəm ki, siz Seymur Həzini nümunə getirirsiniz ki, həbsdədir, jurnalistdir və s. Seymur Həzi hələ də mənim üçün tam aydın deyil ki, ya jurnalistdir, ya siyasətçi. Bu adam konkret siyasi partiyanın vəzifəli şəxslərindən biridir. Eyni zamanda bu adam jurnalist olduğunu və konkret qəzetdə işlədiyini iddia edir. Yazılarını görmüşəm, bəli, yazırdı, yəni həbsə qədər. Ara sıra oxuduğum yazılarda olub, davamlı oxumasam da. Yəni bilirəm, amma onun məhz jurnalist fəaliyyətinə görə həbs olunması ilə bağlı iddialara mən o qədər də isti münasibət bəsləyə bilmərəm. Niyə? Çünki bu adamın jurnalist fəaliyyəti, yenə deyirəm, iddia ondan ibarət ki, hakimiyyət siyasi təqib nəticəsində buna həbs alır. Bu adamın jurnalist fəaliyyəti hakimiyyət üçün ciddi təhlükə təşkil etmirdi. Ondan sonra, mən bunu yeni salatda müsahibəmdə də demişdim, soruşan hər kəsə də deyirəm, ümumiyyətlə çıxışlarım dedim. Azərbaycanda bugün elə ən tənqidçi jurnalistlərdən biri də mən özüməm. Niyə məni heç kim təqib eləmir? Deyəcəksiniz ki, hakimiyyətə loyal münasibətimə görə, yaxud bu və ya digər şəkildə hakimiyyətlə yaxınlığıma görə. Yox, ona görə deyil. Sizi inandırıb ki, istər parlamentlə, istərsə də ayrı-ayrı dövlət, yüksək rütbəli dövlət qurumlarının rəhbərləri arasında elə adamlar var ki, məni bir gecənin içində yox eləmək istərlər. Bilirsiniz niyə? Çünki mən həqiqətən də çox sərt şəkildə tənqidlər edirəm. Heç kimin demədiyini, deməyə bəzən cürət etmədiyini mən deyirəm. Və bütün bunları da dediyim halda heç kim məni təqib eləmir. Sadəcə olaraq, bəli, əsəbləşirlər, haradasa özləri üçün asıb kəsirlər yəqin ki, düşünürlər ki, biz bunu necə susdura bilərik, necə edə bilərik ki, bu adam bizim dostumuza çevirsin, bizi tənqid etməsin. Yəni, deməyim odur ki, Seymur Həzi, Meyman Hüseynov kimi adamların həbsdə olması Azərbaycanda mətbuat azadlığının yoxluğundan xəbər verir. Sadəcə olaraq o adamların həbsə düşməsi özlərinin konkret fəaliyyətləri ilə bağlıdır. Yəni, orada məhkəməsi olub, düzdür, mən iştirak etməmişəm o məhkəmə proseslərində. Rəsmi elan olunan iddialara mən heç nə əlavə edə bilmərəm. Yəni, onların sadəcə olaraq azadlığa çıxmasını arzu edərlər.
Azərbaycan bir izləyicimizlə elə sizə bu sualı veririk ki, Azər Həsrət, siz 2005-ci ildə Elmar Hüseynovun ölümündən sonra keçir bir tədbirdə İlham Əliyevi və onun rejimini sərt şəkildə tənqid eləmişsiniz. Hətta bəzən təhqirə də o video görüntüdə təhqir ifadələri də işlətmişsiniz. Bugün Azər Həsrət İlham Əliyevi sərt şəkildə o cür tənqid edə bilirmi? Bu bir. İkinci sual da belədir ki, əgər Azər Həsrətin dediyi kimi mətbuat azadlığı varsa, bəs niyə ölkədə 5 jurnalist öldürülüb bu günə qədər? Deməli, birincisi biz nəzərə almalıyıq ki, 2005-ci ilin həmin mənim o çıxışım, qeyd olunan çıxışımın baş verdiyi gün nə günü idi? Axşam saat 11-də elə bu radələrdə, biz indi danışdığımız radələrdə həmkarımız Elmar Hüseynov evinin qapısının ağzında öldürülmüşdür. Yəni biz gecə o xəbəri aldıq, hamımız çox narahat olduq, əlbəttə həyəcan yaşadıq, hamılıqla, yəni bütün jurnalist cəmiyyəsi, ölkənin ictimai siyasi kəsimi, ümumiyyətlə hakimiyyətin içində belə bir təlatüm vardı o vaxtı. Mən bunu sezirdim. Biz həmin günün səhərisi Beynəlxalq Mətbuat Mərkəzində toplaşdıq, Azərbaycan siyasətinin öndə gələnləri, eləcə də mətbuatın öndə gələnləri, ictimai fəallar, zal dolub daşırdı, oturmağa yerlər yox idi, əksəriyyət ayaq üstə dayanmışdı və orada o çıxışı mən etməliydim. Niyə? Çünki bir həmkarımızın öldürülməsinin gətirdiyi bir emosiya var idi. Əlbəttə ki, orada ola bilər ki, bəlkə də ifadələrim həddən artıq sərt olub. Bəlkə də mən daha uyğun və daha nəzakətli ifadələr seçə bilərdim, yaxud seçməliydim. Amma siz özünüzü mənim yerimə qoyun ki, axşam sizin bir həmkarınız öldürülür, səhər tezdən siz bir toplantıya qatılırsınız, orada sizdə hansı emosiyalar yaşanmalıdır. Bu bir. İkincisi, o vaxtı mən düşünürdüm ki, Elmar Hüseynovun öldürülməsinin arxasında hakimiyyət ola bilər. Amma sonra iki prosesləri biz təhlil etdik. Müəyyən mənim özümün də informasiyalarım oldu və illər keçdi aradan və təhlillərimiz nəticəsində bu qənaətə gəldim ki, bu ölümün arxasında İlham Əliyev yaxud onun hakimiyyəti ola bilməz. Çünki həmin ölüm İlham Əliyev hakimiyyətinə çox böyük mənfilər gətirdi. Yəni, heç bir hakimiyyət istəməz ki, özünə belə mənfilər gətirilsin. İndi əlbəttə ki, zaman keçib aradan. Yəni, 2005-ci il, bu artıq 2017-ci ilin sonudur, 2018 deyək, yəni Elmar Mart ayında öldürülmüşdür. Yəni, 13 ilə yaxın müddət keçib aradan. Bizim soyuq başla düşünməyə imkanımız olub, təhlil etməyə imkanımız olub. Bu qətlin kimə xeyir gətirə biləcəyini, kimə ziyan gətirə biləcəyini soyuq başla araşdırmağa imkanımız olub. Əlbəttə ki, qatil yaxud qatillər tutulmayıb, hələ də rəsmi ortada bir cəza almış bir şəxs yoxdur. Amma bütün bunlarla bərabər yenə də biz soyuq başla düşünüb, bu qənaətə gələ bilirik ki, bəli, aradan keçən zaman onu göstərdi ki, Azərbaycanda sadəcə olaraq Elmar Hüseynovu öldürməklə kimlərsə Ukraynadakı kimi, Gürcüstandakı kimi ictimai narazılığı körükləndirib, hakimiyyəti devirmək istəyir. Yəni, bu mənim qənaətimdir. Mən bunu yazılarımda yazmışam. Yeri gəlmişkən deyim ki, Gürcüstanda Georgi Sanayanın öldürülməsi, ondan sonra Ukraynada Donqadzenin öldürülməsi eyni senaryo üzrə baş verib, yəni bənzər hadisələrdir və həmin hadisələrin arxasınca da həmin ölkələrdə inqilablar baş verir. Azərbaycanda da görülür bunu etmək planları olub, jurnalisti öldürməklə ictimai rəyi körükləndirmək istəyirlər. Amma mən müsahibəmin birində dedim, bir dəfə demişdim, əslində qalanda ölkədə ictimai rəyi körükləndirmək üçün qurban olaraq Elmar Hüseynovu seçənlər səhv etmişlər. Çünki Elmar Hüseynov nə qədər böyük jurnalist olsa da, nə qədər samballı jurnalist olsa da, Azərbaycan ictimai rəyinin onun üçün ayağa qalxacağını hesablamaq yanlış idi. Çünki Elmar Hüseynov o dövrün havasına görə deyirəm, milli azadlıq hərəkatının şinelindən çıxan adamlardan deyil. Elmar Hüseynov fərqli dünya görüşə malik, çoxluğun, yəni o siyasi ideologiya daşıyıcısı olan çoxluğun qəbul edə bilmədiyi birisiydi. Ona görə də onun öldürülməsi xalqı ayağa qaldıra bilməzdi. Mən indi bəlkə də biraz bəzi adamlar deyəcək təkəbbürlə deyirəm yaxud və s. Mən o müsahibələrimin birində demişdim, ya məni öldürməliydilər o dövrdə,
ya da Rauf Arifoğlu'nu. En yaxşı namizəd Rauf Arifoğlu ola bilərdi. Çünki çox populyar birisi idi, üstəlik də onun üçün milli qüvvələrin ayağa qalxması mümkün idi. Yəni, senaryo olsaydı, indi yox, indi əlbəttə zaman keçib aradan biz bunu rahat deyə bilirik. Amma o dövrdə belə hesab edin. Mən ikinci sualı deyəsəm unutdum, çox danışdım. Yəni, ikinci sual belədir ki, Elmar Hüseynov, Rafiq Dağı, Novzəli Məmmədov, sonra Mehman Qələndarov və Rasim Əliyevin öldürülməsi. Hamısı bu son 14 il ərzində baş verib. Əgər mətbuat azadlığı varsa, bəs niyə bunlar öldürülür? Məsələ ondadır ki, orada öldürülənlər əlbəttə Allah rəhmət eləsin hamısına. Onların demək olar ki, hamısını şəxsən tanıyırdım, hamısı ilə bu və ya digər şəkildə təmaslarım olmuşdu. Hətta Rafiq Tağı yadıma gəlir ki, həbsdə düşəndə onun azadlığı üçün də çalışmışdım bir müddət. Yəni, Allah o dünyasını versin, yəni o adam məndən narazı getməyib bu dünyadan. Əlbəttə ki, onun haqqında ancaq xoş təəssüratları var. Əslinə qalanda onların hər birinin ölümü şəxsən mənim üçün ağır itkidir. Niyə? Çünki Rafiq Tağı heç kimə ziyan vuracaq adam deyil. Yəni, biz onu tanıyırdıq, şəxsən mən tanıyırdım. Bu adam yazıçı idi, qələm adamı idi, jurnalist idi. Yəni, öz sözünü deməyi xoşlayan adam idi. Öz də kimsəni incitəcək adam deyildi. Sadəcə olaraq onun ölümündə İran izi haqqında danışılır, amma ortada bir nəticə yoxdur. Yəni, Azərbaycan hakimiyyətinin onu öldürməsi haqqında heç kim heç nə deməyib deyə də bilməz. Yaxud Rasim Əliyev sonuncu qətildən bağlı. Əslində qalanda Rasim Əliyevin əhvalatını mən yaxından izləmişəm. Yəni, onun başına gələnləri. İndi dostumuz Emin Hüseynov sağda-solda deyir ki, Rasim Əliyevi Azərbaycan hakimiyyəti öldürür. Yəni, Azərbaycan hakimiyyətinə o nə etmişdi ki, hakimiyyət onu öldürsün, birincisi. İkincisi də, axı, Rasim Əliyevin o yazışmaları filan o Facebookda, yəni o söyüşlü, möyüşlü, bunları mən hamısını o vaxtı özüm də saxlamışam, indiyə kimi də saxlayıram. Kim bilir, bəlkə nə vaxtsa bir kitab filan yazanda istifadə edəcəm. Yəni, o tonda münasibət qurulması doğru deyil. İstənilən adam, mənim özüm şəxsən, bax, dünən sırağa gün Mirzə Sakit bir status yazmışdı. Altında, məsələn, mənim adımı taq edərək, yəni etiketləyərək yazmışdı. Altında görürsün, mənim ünvanıma çox tərbiyəsiz söyüşlər yazmışdı. Yəni, elə adamı gedib ağzını cırmayasan da, neyiniyəsən? Buna hakimiyyət neyinəsən? Yəni, sözün varsa adama deyərək, adam dilində deyir, mədəni şəkildə deyir, tənqid edirsən. Yenə də et, sənə yenə də heç kim heç nə demir. Amma söyüş söymək, ailəyə din uzatma, insanların namusuna, şərəfinə toxunacaq ifadə. Rasim Əliyevin əhvalatı elə idi. O futbolçular, onlar da idmançıdırlar. İdmançılar da biz bilirik ki, qabıldan çox qüvvətə üstünlük verərlər. Yəni, bu bir qayda olaraq. İndi düzdür, bəzi şər idman növləri var ki, orada ağıl qüvvət, gücdən daha öndə gedir. Amma elə idman növləri var ki, orada güc öndə gedir, sonradan düşünürlər. Onlar həqiqətən o məhlə uşaqları kimi davranmışdılar, o idmançılar. Yəni, belə tində durub, Rus demiş ki, Razborka ilə məşğul olan uşaqlar kimi davranmışdılar. İndi bizim həmkarımız da ehtiyatsızlıq eləmişdi, Rasim Əliyev. Getmişdi, onlarla görüşmüşdü və təəssüflər olsun ki, acı nəticə olmuşdu. Alim Kazımlı bizim fotoqraflardan biri, yəni şəxsən yaxından tanıdığım biridir, çox hörmət etdiyim birisiydi. Allah o dünyasını versin. Onun da gedib polisdə əsəbləşib, gəlib evdə xəstəlik deyəndə indi ürəyi ilə bağlı problemləri filan vardı. Bunun nəticəsində ölməsi. Bu hakimiyyət axı planlaşdırıb onu əsəbləşdirməyib orada. Mənim özüm də bəzən gedirəm hansısa dövlət idarəsinə, hansısa bir qanmaz məmurla üz-üzə gələndə əsəbləşirəm. Qəzəblənirəm, səsimi də ucaldırıram bəzən. Təbiidir ki, bundan mən özüm əziyyət çəkirəm. Çünki sonra gəlirəm, düşünürəm ki, niyə qışqırdım və s. Amma bu, hər kəsin başına gəlir. Yəni, burada axtarmaq ki, hakimiyyət bunları öldürüb, bu, heç vaxt mümkün olan şeydir. Azərbaycan hakimiyyəti, mənim bildiyim hakimiyyət və təmasda olduğum məmurlar, insanlar, hansılarla ki, danışmaq imkanım var, onlar suyu belə üfürə-üfürə içirlər ki, beynəlxalq təşkilatların hesabatlarına düşməsinlər, Azərbaycanın ünvanına pis sözlər deyilməsin, ölkənin imici zədələnməsin, yəni bütün bunları düşünən insanlar niyə jurnalist öldürməlidir ki? Bunlar sadəcə olaraq məişət məsələləri idi. Təəssüflər olsun ki, bizim jurnalistlərin təhlükəsizliyi ilə bağlı boşluqlarımız da
onların haradasa öldürülməsində, yaxud da ki, dünyasının dəyişməsində öz rolunu oynayır. Yəni, biz həmkarlarımıza təhlükəsizliklə bağlı yetərincə bilgi vermirik, seminarlar keçmirik, onları bu cür proseslərdə necə davranmağa öyrətmirik. Azər bəy, Yeni Müsavat qəzetində müsahibənizdə Emin Hüsünov haqqında belə bir ifadə işlətmişsiniz. Onu görən kimi ona erməni deyirəm mən. Emin Hüsünov sizin gözünüzdə ermənidirmi? Yəni, Yox, mən ona hansı mənada onu işlətmişsiniz? Vətən xaini deyirəm. Bəli, vətən xaini. O da niyə? Çünki bilirsiniz nətərdə, Emin Hüseynov gəncdir, amma heyif ki, ömrünü çürütdü. Nə də çürütdü? Biz də QHT sektorunda yetişmiş insanlarıq, yəni şəxsən mən, jurnalistikada yetişmiş insanam. Yəni, bugün hər halda Azərbaycanda bir jurnalist, fəal jurnalist kimi, fəal QHT rəhbəri kimi məni tanıyıb qəbul edirlərsə, bu o demək ki, müəyyən bir mərtəbəyə yüksəlmişəm, yəni öz fəaliyyətim. Mən Eminin hazırda əlaqədə olduğu beynəlxalq təşkilatlar, xüsusən də ABŞ-a bağlı təşkilatlarla hələ Emin jurnalistikada yoxkən birlikdə işləmişəm. Yəni, mən tutaq ki, bəzən deyirlər anti-amerikandır filandır. Əslində, mən anti-amerikan deyiləm, yaxud anti-Avropa deyiləm. Mən sadəcə olaraq ikili standartlara qarşıyam, yanaşmalara qarşıyam. İndi Eminin məsələsinə qayıdıram. Emin əslində qalanda yaxşı başlamışdı və biz də şəxsən mən də düşünürdüm ki, bunun perspektivi var və biz Eminə stafka eləyə bilərik. Yəni, Azərbaycanda jurnalistlərin hüquqlarının qorunması, peşəkarlığın yüksəldilməsi üçün treninglərin keçməsi, Azərbaycan mediasını, jurnalistlərini beynəlxalq səviyyədə təmsil etmə və s. Amma Emin nə etdi? Emin sadəcə olaraq yaşıl dolları gördü, özünü itirdi. Yəni, o pulun qarşısında duruş gətirə bilmədi. O pulları Emindən illər öncə bizə də göstəriblər, bizə də veriblər, bizi də o pulların hesabına şirinlikləndirmək istəyiblər. Biz sadəcə olaraq şirinliklənmədik və günün birində Emin kimi bir nəfər ortaya çıxdı, heç kimin tanımadığı, yəni nə ictimai sektorda tanınmır, nə jurnalistikada, birdən-birə bir təşkilat qurdu, dünyaya hay-küy salmağa başladı və bir ilin içində mən indi 1 milyon dollar deyirdim, o günü özü o video bağlantısında yeni müsavata deyir ki, milyon yarım avro grant alır. Yəni, çox qısa bir müddətdə. Bilirsiniz, bu şübhələrə yol açmalıydı. Və əlbəttə ki, şübhə ondan sonra Emini mən niyə itham edirəm? Bir dəfə bir yazımda da yazmışdım. Emin bir təşkilatın sədridir. Yəni, təşkilat sədri olmaq nə deməkdir? Bir bəlli bir kəsimin məsuliyyətinin altına girmək deməkdir. Mən də bir təşkilat sədriyim. Mən yenə də özümdən bir misal çəkim. 2005-ci ilin seçkilərində deputatlığa namizəd kimi mən Xudata getdim. Xaçmazdan deməli 56 saylı Xaçmaz kənd seçki dairəsi, mən dairə seçki komissiyası Xudatda yerləşir. Bizim qərargahımız da orada quruldu və mən qərargahı formalaşdıranda insanları başıma yığdım. Bir şərt qoydum ki, əgər bu seçki kampaniyasında İstənilən hərəkətdə öndə məni görməsəniz, evinizdən bayraq çıxmayın. Bütün bu proseslərin önündə mən getməliyəm. Mən getmədikcə heç kim heç bir addım atmasın. Döyülməli varsa mənəm, söylməli varsa mənəm, öldürülməli varsa mənəm, həbs olunmalı varsa mənəm. Mən olmadıkca heç kim heç bir hərəkət eləməsin. Sona dək də biz belə davrandıq. Yəni, niyə? Çünki bu kampaniyanın önündə gedən adam mənəmsə, məsuliyyət də mənim boyunluq. İndi Emin nə etdi? Emin bu təşkilatın sədri olaraq saçının rəngini dəyişdi, nə bilim, özünə saqqal düzəltdi filan elədi, getdi bir səfirlikdə gizləndi. İsveçya səfirlikdə. Niyə gizlənirsiniz? Mən şəxsən düşünürəm ki, Emini ən pis halda həbs edəcəklər. O vergidən yayılma və s. o şəffaflıq məsələləri ilə bağlı. Uzağa da bir ildən sonra o həbsdən azad olunacaqdır. Yəni, Eminin həbsdə uzun müddətli qalacağını heç kim təsəvvür eləmədi, düşünmürdü. Üstəlik də bizim Eminə etibarımız artacaqdır. Biz düşünəcəkdik ki, bu adam bəli, doğrudan da demokratiya, insan haqları və s. uğrunda çalışır. Amma o nə etdi? O getdi, özü gizləndi səhərlikdə, separat danışıqlara getdi Azərbaycan hakimiyyəti ilə, vasitəçilərin vasitəsi ilə. Separat deyəndə siz nəyi nəzərə tutursunuz Azərbaycan? Separat yəni öz canını qurtarmaq üçün hakimiyyətlə danışıqlar masası arxasına oturdu. Vasitəçilər də oldu, Azərbaycan Hüquq Müdafiə
deməli təşkilatlarının rəhbərləridir. Bizim çox tanıdığımız hörmətli adamlardır. Emindən soruşarsınız, məsləhət olsa öz adlarını deyər. Və öz canını qurtarmaq üçün hakimiyyətlə razılaşdı. Yəni, razılaşma necə olur? Mən ərizə yazıram, Azərbaycan vətəndaşlığından çıxıram. Mənə qarşı irəli sürdüyünüz iddianı qəbul edirəm. 380 min avro Azərbaycan dövlətinə pulu ödəyirəm. Hansı ki, itham olur ki, yayındırıb. Həmin pulu ödəyirəm və çıxıb gedirəm, səsimi də çıxarıram. Amma o nə etdi? O, bu şərtləri yerinə yetirdi. Azərbaycan dövləti də təbii ki, adamı vətəndaşlıqdan çıxardı öz ərizəsi ilə. O pul qəbul edildi, İsveçrənin Xarici İşlər Nazirinin təyyarəsində Azərbaycandan getdi, gedən kimi də CNN-in efirinə çıxdı. Efirə çıxmaqla da onun buradan çıxması üçün çalışan hüquq müdafiəçilərini zərbə altına qoydu. Bax, bütün bunlar bir liderə yaraşmayacaq hərəkətlərdir. Ümumiyyətlə, bir ictimai fəal yaraşmayacaq hərəkətdir. Mən isə onun yerinə olsaydım, özümə əmin olsaydım və biz doğrudan da iddialı olsaydım ki, heç bir qanunsuz hərəkətim yoxdur, doğrudan Azərbaycanda demokratiya, insan haqları, media azadlığı üçün çalışıram, şəxsən çağıran kimi gedərdim hüquq mühafizə orqanlarına, təslim olardım, tutmaq istəyirlərsə tutsunlar, yatardım, çıxardım. O qədər Azərbaycanda adamlar yatıb çıxıblar ki, türbələrdə. Yəni, jurnalistlər də olub, siyasi partiya fəalları da olub. Yatıb çıxıblar, bugün də Azərbaycanda fəaliyyət göstərirlər. Üzləri ağırda heç kimdə onların arxasınca heç nə deyə bilmir. Emin də bir il orada yatıb çıxsaydı, nə baş verəcəkdir ki, dünya dağılmayacaq. Amma bu adam sadəcə olaraq öz dərisini xilas etməyin qayğısına qaldı. Nəticədə nə oldu? Nəticə onun təşkilatı dağıldı. Təşkilatının ayrı-ayrı nümayəndələri ilə bağlı narahatlıqlar yaşandı və Allah göstərməsin, Rasim Əliyevin də əhvalatı üstünə gəldi. İndi bugün Emin Rasim Əliyevin ölümü ilə bağlı dünyaya cəl çəkir, sağlı solda onunla al verilir. Bu, deyirsiniz ki, al verilir. Əlbəttə al verilir. Adam, mən dəfələrlə ATƏT-in tədbirlərində özüm də iştirak eləmişəm. O da orada durur, çıxış edir, deyir ki, Azərbaycan hakimiyyəti Rasim Əliyevi öldürür. Orada da ona mən də sual verirəm, başqaları da sual verir, mənim kimi düşünən adamlar ki, axı bu Rasim Əliyev hakimiyyətə nə etmişdi ki, hakimiyyət onu öldürsün, axı səbəb olmalı. Yəni, hakimiyyət kimi öldürə bilər? Hakimiyyət o adamı öldürə bilər ki, tutaq ki, mən azadlıq qəzetində işləyirdim bir zamanda. Çox sərt yazılar yazırdım, həddən artıq sərt yazılar. Bəzən o dostlarımız deyir ki, azadlıq qəzetini götürürük, belə qan tökülür. İndi zarafatla deyirlər, təbii. Yəni, yazılarımız sərtliyinə işarə edir. O yazılara görə məni öldürmədsə bu hakimiyyət. Rasim Əliyevi niyə öldürməlidir? Yəni, bu məntiq olmalıdır. Bu səbəb məqsəd bağlantısı olmalıdır. Yəni, bu Rasim Əliyevi öldürüb hakimiyyət niyə öz üzərinə bütün dünyanı qaldırmalıdır ki? Özü də Rasim Əliyev sağ qalsaydı, Allah eləmiş olaydı, sağ qalaydı. Yəni, o hökumət üçün axı bir təhlükə təşkil etmirdi. Yəni, eminsə, hara gedir, deyir ki, Rasim Əliyevi Azərbaycan hakimiyyəti öldürür. Azərbaycan, belə bir sual var. Özümüz də azadlıq qəzetində işlədiyinizi qeydlədiniz. Sual da bununla bağlıdır ki, yaxşı, Qənimət Zahid Azərbaycan hakimiyyəti üçün təhlükə yaradır mı, təhlükəlidir mi? Qənimətlə mən bu yaxınlarda görüşmüşəm. Şeydə, yəni, bilirsiniz ki, onun baş redaktoru olduğu qəzetin işçisi olmuşam məndə, yəni Azadlıq qəzetinin. Təbiidir ki, onun siyasi baxışları, mənim siyasi baxışlarım indi çox fərqlidir. Yəni, biz əslində qalanda bir-birinə zid mövqələrdən çıxış edirik. Amma buna baxmayaraq, mən ona o şəxsi planda münasibətimi normal qorumağa çalışıram. Yəni, o da hiss edirəm ki, o qaydalara əməl edir. Qənimətlə bu yaxınlarda konkret sentyabr ayında Varşavada görüşdük, söhbət elədik. Sadəcə mən ona sual verdim ki, qürbətdə yaşamaq necədir? Dedi ki, yaşayırıq da, yəni darıxırıq, biraz belə sıxıntı olur, yəni qürbət adamı sıxır filan. Mən də ona dedim ki, axı sənin Azərbaycanda heç bir problemin yoxdur, sən qayıdıb ölkəyə gələ bilərsin. Bu da zarafatla dedi ki, şərait yaradın gələk. Dedim, səni ölkədən qovan olub ki, sənə şərait də yaradar biz. Yəni, səni heç kim buradan qovmayıb ki.
Sən sadəcə olaraq özün yığışıb çıxıb getmirsən. Əslində o iddia edir ki, indi siyasi baskı varmış, nə bilim, həyatı üçün təhlükə varmış, filan varmış. Mən düşünürəm ki, biraz orada başqa məsələlər də var. Yəni, o da nədən ibarət ola bilər? Ehtimal olaraq deyirəm onu. Çünki qənimətin hansı şəraitdə ölkəni tərk etməsi mənə tam bəlli deyil. Sadəcə olaraq, adamlar konkret... Azad mətbuat orqanı olaraq azadlıq qəzetini təqdim edirlər. İndinin özündə də, yəni bu müstəqil bir qəzet kimi təqdim olur. Amma hamımız bilirik ki, bu qəzet müstəqil deyil. Bu qəzet konkret olaraq Əli Kərimlinin diktəsi ilə oturub duran bir qəzetdir. Yəni, faktiki olaraq mətbuatdan bir siyasi partiyanın sui-istifadə etməsi faktı var ortaya. Niqənimət də Azərbaycan hakimiyyətinin ona nəsə edəcəyini sanaraq ölkəni tərk edib. Amma mənim bildiyim bundan ibarətdir ki, onun nə həyatı üçün, nə də uşaqları üçün, heç kim üçün burada təhlükə yoxdur. Ümumiyyətlə, olması da mümkündür. Ola bilər ki, hansısa qanunsuz əməllərlə bağlı sorğu-sual məsələsi ola bilər. O da normal bir şeydir. Mən elə gəlir ki, demokratiya qarşısı olduğunu iddia edən adamlar həm də qanun qarşısında cavab verməkdən çəkinməməlidir. Siz Emin Hüseynovla bağlı fikirlərinizdə yenidən qayıdırıq. Emin Hüseynov cavab olaraq bildirmişdi ki, misal olaraq, məsələn, Avropa Birliyində sırr mətbuat azadlığı ilə bağlı məsələ gedir. Müzakirələr bu çərçivədə gedir. Mənə 5 dəqiqə, Azər Əsrətə də 5 dəqiqə vaxt veriblər. Amma məsələ sırf mətbuat azadlığıdır və digər məsələlər buna aidəti yoxdur. Azər Əsrət qalxır, orada 2 dəqiqə tərifləyir hakimiyyəti və sonra keçir Dağlıq Qarabağ məsələsinə. Halbuki burada Dağlıq Qarabağ məsələsində söhbət getmir. Burada sırf Azərbaycanda və digər ölkələrdə ümumiyyətlə mətbuat azadlığından gedir. Bu fikirlərə münasibətiniz necədir? Emin bəy doğru mu deyir? Həqiqətən siz mətbuat azadlığı olan tədbirlərdə fikri Qarabağa yönəldirsiniz və yaxud da başqa səmtlərə. Filistə Azərbaycan hakimiyyətini tərifləyirsiniz. Mən deməli bu suala əslində cavab vermişdim bir yazımda, o yeni misalatda da getdi. Məsələ ondadır ki, Emin yalan deyir, özü də gözünün içinə kimi yalan deyir. Mənim çıxışlarım şükür Allah, Facebookda da paylaşıram, YouTube-da da paylaşıram, sağda solda geniş yayımlanır və o çıxışlarımın hər hansı birində Azərbaycan hakimiyyətinin ünvanına tərif söylədiyimi tapan kimsə olsa, mən həmin adama çox böyük bir qonaqlıq verməyə, yaxud bir hədiyyə verməyə hazıram. Mənim çıxışlarımda Azərbaycan hakimiyyəti haqqında bir kəlmə olsun tərif bugünə kimi səslənməyib. Yəni, mən heç vaxt beynəlxalq tribunalarda Azərbaycan hakimiyyətini tərifləmək üçün nəsə etmirəm. Çünki bu mənim vəzifəm deyil. Mən bir qeyri-hökumət təşkilatı rəhbəriyəm, mən bir jurnalistəm. Məni düşündürən məsələ vətəndaş cəmiyyətidir, siyasi hüquqlardır, jurnalistlərin hüquqlarıdır. Mən bu məsələlər haqqında danışıram. Eminin dediyi sadəcə olaraq boş sözdür. Niyə? Çünki Eminin özünə bir dəfə mən demişdim tədbirlərin birində. Yəni, baxın, proses necə gedir? Məsələn, ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun illik toplantılarına gedir, mütəmadi olaraq. Orada hadisə belə baş verir. Ermənilər məni sevmirlər, təbii. Nə hökumət adamları, nə də ki, qeyri-hökumət adamları. Onlar bilirlər ki, mən öz çıxışlarımda bu və ya digər şəkildə Dağlıq Qarabağ, işğal, qaçqınlar və s. məsələlərə toxunacaq. Ona görə məni gözdən salmaq üçün nə edirlər? Ermənistan hökumətinin nümayəndəsi mənə işarə edir ki, bu adam hakimiyyətin adamıdır, Qongo təmsilçisidir və s. Və Emin Hüseynov, həmin Ermənistan nümayəndəsinin ardınca durur, eyni şeyləri mənim ünvanıma deyir. Yəni, faktiki olaraq erməni ilə eyni mərtəbədə, eyni mülahizələri yürür. Bu, əlbəttə ki, yaxşı deyil. Ən azından Emin Hüseynov görəndə ki, erməni elə söz deyir, onu təkrarlamamalı. Bu bir. İkincisi, mən Emin Hüseynova bir dəfə dedim ki, biz jurnalistlərdən danışırıq, mediyadan, insanlarından və s. danışırıq. Olmazmı ki, bir dəfə də sən, məsələn, bu problemlərdən danışırsan, bax, Dağlıq Qarabağ, işğal, Azərbaycan jurnalistlərinin ermənilər tərəfindən öldürülməsi. Yəni, mən onu o iradı tutmuşdum bir dəfə ki, sən durursan, Rasim Əliyevin öldürülməsi və s. məsələlərindən danışırsan, ya Elmar Hüseynovdan danışırsan. Tamam, bunları danış. Amma olmazmı ki, onun yanında ermənilərin öldürdüyü 7 jurnalistimiz haqqında danışasan? Yaxud da ki, ermənilərin öldürdüyü 2 Rusiyalı jurnalist haqqında danışasan. Yəni, Dağlıq Qarabağda ermənilər 9 nəfər jurnalisti öldürürlər.
Niyə Emin Hüseynov bunlar haqqında danışmasın ki? Bu da jurnalistdir. Yəni, Salatin Əsgərov jurnalist deyildi Dağlıq Qarabağa gedəndə. Ermənilər öldürdü. Yaxud Rusiyanın, tutaq ki, Valeri Dementyev gəldi, Qarabağda ermənilər vurub öldürdülər. Yəni, jurnalistdir. Nə daxil var? Bunun haqqında da danışmaq. Emin də qayıdı mənə dedi ki, bunlar mənim mövzum deyil. Mən də dedim, anlamadım. Sən jurnalist hüququndan, insan haqlarından danışırsan, bunlar mənim mövzum deyil. Necə deyil? Yəni, mən Eminə ona görə deyirdim ki, sən əgər doğrudan Azərbaycanın qayğısına qalırsansa, Azərbaycanda vətəndaş cəmiyyətinin daha üst bir səviyyəyə yüksəlməsinin qayğısına qalırsansa, normal vətəndaş cəmiyyəti münasibətlərinin qayğısına qalırsansa, bu məsələlərdən də danış. Yəni, bir tərəfdə deyək ki, tutaq ki, filan şəxslər həbsdədir, biz bunu, nə bilim, siyasi məhbus hesab edirik, yaxud nəsə. Öldürülən jurnalistlər, Elmar Hüseynovun, məsələn, qatillərinin tapılmasını tələb et, bunu mənə edirəm həmişə. Bunlar normaldır. Amma bunun yanında onu da deyək ki, Azərbaycanda öldürülən təkcə Elmar Hüseynov deyil. Azərbaycanda həm də ermənilərin öldürdüyü jurnalistlər var. Həm də Azərbaycan xalqının 1 milyonu ermənilərin üzündən qaçqındır, didərgin vəziyyətdə yaşamağa məcburdur və onlar siyasi hüquqlarından istifadə etməkdə çətinlik çəkirlər. Bax, belə şeylər danışıram mən. Emin isə belə şeyləri danışmağı xoşlamır, ümumiyyətlə danışmır, amma yeni müsahibədə, video müsahibəsində o canlı bağlantıda demiş ki, güya o elə şeylərdən danışırmış. Şəxsən mən olduğum heç bir tədbirdə Emin Hüseynovun elə məsələlərdən danışdığını şahidi yetirmiş. Azərbay, Günah Hacıyevə sizə sual verir ki, səmimi Azər həsrətdə sual verin ki, Emin Hüseynovla debata çıxarmı? Yəni, əgər Azərbay razılığı versə, biz təşkil edərik. Bu debata hazırdır. Harada təşkil eləmək istəyir? Yazmayıb, amma ümumiyyətlə fərqi yoxdur. Biz təşkil, yazıb ki, biz təşkil edə bilərik. Emin Hüseynovla bu məsələlərdə dialoqa siz debata hazırsınız mı? Eminlə biz zaten xarici ölkələrdə, tədbirlərdə tez-tez üz-üzə gəlirik, rastlaşırıq. Yəni, bilirsiniz, mən siyasi münasibətlərin insani münasibətlərə qarışdırılmasının həmişə əleyhinə olmuşam və indi də eləyəm. Mən, məsələn, siyasi baxışlarım hər kəsə bəllidir, yəni məni tanıyanlara bəllidir. Amma buna baxmayaraq, sərf mətbuat azadlığı baxımından, Azər bəy, yəni baxımınızı. O baxımdan da deyirəm. Yəni, tutaq ki, rəqib cəbhədə, qarşı cəbhədə, nə bilim, adını necə qoyursunuz, qoyun. Olan hər bir insanla mən oturub çay da içirəm, çörək də yiyirəm, söhbət də edirəm. Eminlə də mənim elə bir dialogdan, debatdan qaçmağa heç bir səbəbim yoxdur. İstənilən vaxtı, istənilən şəraitdə üz-üzə də oturub o söhbəti eləyə bilərik. Hətta ola bilər, lap maraqlı olsun deyə, əgər kimsə bunu təşkil etmək istəyirsə, beynəlxalq tədbirlərin birinə mən gedəndə, orada da Emin iştirak eləyəndə bunu canlı-canlı da eləyə bilərlər. Yəni, hər ikimizi oturdub üzdə sualları verə bilərlər. Yəni, mən düşünürəm ki, fikirlərimi açıq şəkildə Eminin üzünə də deməyə cəsarətim çatacaq. Yəni, zaten yəni deyirəm, debata hazırsınız. Bir mənalı, problem yoxdur. Məndə şəxsən problem yoxdur. Azərbaycan Mətbuat Şurası haqqında sizə bir sual vermək istəyirəm. İzləyicimiz də elə bu sualı verir. Deməli, məsələ budur. Mətbuat Şurasında bildiyimiz kimi əmək haqqıları o qədər yüksək səviyyədə deyil. Yəni, söhbət 5 min, 10 mindən gedir. Yəni, o qədər yüksək səviyyədə... Şura deyəndə şurada əmək haqqı yoxdur. Yəni, şura havayı işləyirik. Şura üzvlərinin deyib, idarə heyətinin üzvlərindən. İdarə heyətinin üzvləri Mətbuat Şurasında havayı işləyirik. Yəni, orada bizə heç kim heç bir əmək haqqı vermir. Yaxşı, siz havayı işləyirsinizsə, izləyici sual verir ki, bunların altındakı 100-150 minlik maşınlar bəs hardandır? Mən onun sualın cavabını bir dəfə vermişdim. Qoy, sizə təkrar verim o cavabı. Deməli, Sərdar Əlibəyli bir yazı yazmışdı. Orada da... Məni də hər kəsin gözünə qatıb, yəni dosyada tənqid eləmişdi. Mən onu sıraya gün, dünən daha doğrusu gördüm. Yenə dedim, o Əbülfəz Elçi bəyin sözü olmasın. Əlbəttə özümü onunla müqayisə edəcək ağılda deyiləm. Sadəcə olaraq Əbülfəz bəy deyirdi ki, bir fağır bir prezident düşmüşdü əlinizə, elə sağına da döşürdü, soluna da. İndi mənə də Sərdar bəyə dedim ki, sən də elə çatırsan mənə döşürsən. Mənim vəziyyətim, mənim imkanlarım, ümumiyyətlə işim, gücüm və s. hər kəsə bəllidir. Söhbət nədən gedir? O 100 minlik maşın sürən, məsələn, Rauf Arifoğlu, tutaq ki. Rauf Arifoğlu Azərbaycanın ən populyar qəzetinin sahibidir.
Azərbaycanda sadəcə olaraq bir qəzet buraxmaqla məşğul deyil. Bu adamın internet saytları var, rus dilində, Azərbaycan dilində. Özü də ki, hamısı da oxunur, hamısına istinad edilir. İstər hakimiyyət, istər bu xalifətdə olan hər kəsin oxuduğu saytlar var. Bu bir. İkincisi, Rauf Arifoğlu 63 nəfər adam işlədir. Yəni, öz müəssisəsində, bu təbii ki, media müəssisəsidir, qəzeti, saytları və s. üst-üstə 63 nəfər adam işlədir. Yəni, təsəvvür edin ki, bu 63 nəfər 63 ailə deməkdir. 63 ailəyə bu adam maaş verir. İnsanlar da ondan çox razıdırlar. Mən o əksəriyyətini tanıyıram, Rauf Arifoğlu ilə işləyən dostlarımızdır çoxu. Jurnalist. Özlə Azərbaycanın sayılıb seçilən qələm sahibləri də olar. Yəni, onları televiziyaya çıxar ekspert kimi, istənilən qəzetdə işlət, hansısa media qurumunda. Yəni, onlar insanın üzünü ağardacaq jurnalistlərdir. Belə adamları işlədir və təbiidir ki, bu cür böyük bir media qurumunun rəhbərinin, sahibinin altında elə 100 minlik də maşın olmalıdır. Bu halaldır. Çünki onun oğurluq elədiyi, korrupsiyaya bulaşdığı, haradansa rüşvət aldığı haqqında bugünə kimi heç bir söhbət getməyib gedir. Yaxud Vüqar Rəhimzadə, məsələn, iki sahil qəzetinin başlığı. Bu qəzetin təsisçisi kimdir? Sokar. Bəli. Dövlət nefşir. Bəli. Yəni, Sokarın da pulunu balta kəsmir də, bu dövlətin əsas pulu haradan gəlir, neftdən gəlir. Təbii ki, belə bir qurumun təsisçiliyi ilə çıxan qəzetin rəhbərinin altında bahalı maşın olacaq. Niyə? Çünki o onun cibindən almır ki. O təmsil etdiyi, qəzetini buraxdığı qurum onu təmin edir. Yəni, belə şeylər var. Amma siz tutaq ki, sual verə bilərsiniz ki, Azər əsrətinə maşın sürür. İndi mənim deməyim aid olacaq. Çünki elə bir maşın sürürəm ki, adıma, sanıma, nə bilim, çəkimə qətiyyən aidiyyatı olmayan, yaxın gəlməyən bir maşın. Niyə maşın sürürsünüz, misal üçün? Yəni, nə bilim, qədim zamanlardan qalma bir köhnə Mitsubishi sürürəm. Yəni. Söhbət nədən gedir? Ona görə ki, mənim əlimdə o biznes yoxdur, mənim qəzetim yoxdur, mənim yəni kənardan hardansa bir qazanc imkanlarım yoxdur. Üstəlik də özümü öz işimə o qədər həsr edirəm ki, qırağda bir maliyyə, yaxud da ki, bir qazanc haqqında düşünməyə belə vaxtım olmur. Ona görə də mənim nə imkanım var, ona uyğun maşın sürürəm. O birilərinin də nə imkanı var, ona uyğun maşın sürürlər. Yəni, onların korrupsiya hesabına bu maşınları aldığı haqqında nəsə demək filan, bunlar əlbəttə ki, əsassız olardı, haqsızlıq olardı. O adamları ən azından mən illərdir bu adamlarla oturub dururam, onları tanıyıram. Hətta qəzetlərinin redaksiyalarına qədər gedirəm, ayrı-ayrı indi toylar olur, hansısa bir məclislər olur, bir yerdə olur, nə yeyib, nə içdiklərini görürəm və düşünürəm ki, onlarla bağlı belə iddia irəli sürmək doğru olmaz. Yəni, siz iddia edirsiniz ki, orada heç bir korrupsiya fəaliyyəti yoxdur, onlar öz halal zəhməti ilə, belə deyirlər, orada dildə qazancları ilə bu maşınların sahibləniblər, bəziləri isə şirkət verir. Belə deyək də, ən azından məndə olan bilgilərə görə bu belədir. Məndə olan. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, bir insandan indi soruşursan ki, filan kəs haqqında fikrin nədir? Mən şəxsən özüm haqqda əminliklə danışa bilirəm. Amma tutaq ki, 100% hamı haqqında əminliklə danışır. Bu, biraz çox böyük bir məsuliyyətin altına girmək demək olar. Sadəcə olaraq, mən öz bildiklərimi dedim. Adlar çəkərək dedim ki, konkret, yaxud da orada Cavanşir Feyziyev var deputat məsələn. İndi Mətbuat Şurasının İdarə Heyətinin üzvüdür. Adam deputatlığa qədər böyük biznesin içində o. İndi o nə maşın sürməlidir ki o? Təbii ki, o ona uyğun da maşın sürməlidir. Yəni, belə adamlar haqqında çoxdur. Yaxud Bəxtiyar Sadıqov, tutaq ki, Azərbaycan qəzetinin başında. İllərdir Milli Məclisin, parlamentin orqanı olan Azərbaycan qəzetinin baş redaktorudur. Onun bütün təminatı da ilə parlament tərəfindən həyata keçirilir. Yəni, maşınına qədər, ofisinə qədər və s. Yəni, təbii ki, o adam uyğun bir maşına da minəcək. Burada əslində qalımda onun ehtiyacı yoxdur ki, kənardan gedib ardınca maşını alsın özünə, onu sürsün. Çünki bu həm deputatdır, həm də parlament orqanının rəhbəridir. Yəni, buna təminatı zətən dövlət verir. Deputat dediniz, bu yaxınlarda biz şahidi olduq ki, Siyavuş Novruzov, biraz kənar çıxırıq mətbuatdan, sadəcə, şahidi olduq ki, Siyavuş Novruzov
müraciət edirdi ki, daha doğrusu mətbuatda açıqlamasında deyirdi ki, Milli Məclisdə deputatların maaşı çox zəifdir, biz bundan dolana bilmirik. Həqiqətən mi? Azərbaycan Milli Məclisində biz hətta bloger dostumuz Mehman Hüseynovun çəkdiyi video kadrlarda bir çox deputatların villa saraylarını görürdük. Həqiqətən mi Azərbaycanda Milli Məclis deputatların yalnız ümidi o 2000-3000 aldığı deputat maaşınadır? Deputatların indi hamısı haqqında fikir yürüdə bilmərəm, çünki hamısı ilə tanış deyiləm. Ümumiyyətlə, o yeni müsavadlı müsahibəmdə də demişdim, 90%-i şəxsən mən tanımıram açıqı. Yəni, acınacaqlı halda əslində qalanda, çünki mənim kimi bir ictimai-siyasi fəalın deputatları tanımaması, bu əlbəttə mənim faciəm deyil, onların faciəsi. Nədən irəli gəlir o? O, ondan irəli gəlir ki, bu adamlar ölü canlardır. Yəni, parlamentdə özlərini göstərə bilmirlər. Mən o müsahibəmdə də demişdim, bunu sizin üçün də deyim. Yəni, təxminən bir 15 gün qabaq ictimai televiziyada rayonlardan birinin iqtisadi inkişafı ilə bağlı regional inkişaf belə bir veriliş var. İctimai televiziyada gedir, rayonlara həsr olunur, regionlarda nə baş verir və s. Gecə bir efirə bir veriliş getdi. Ora məsələn, həmin rayonun deputatını çıxarmışdılar. Mən şəxsən onu ilk dəfə televizorda görürdüm. Yəni, 2 ildir deputatdır, artıq 2 ildir dolub yeni tərkibin. Bu adama jurnalist sual verəndə nəfəsi kəsilirdi və sualların cavabını kağızdan oxuyurdu. İndi özünüz fikirləşin, buna nə deputat deyim mən? Yəni, parlamentdə belələri çoxdur. İndi problem ondadır ki, maaşın azlığı və çoxluğu məsələsindən. Mən bildiyimə görə, məsələn, təbiidir ki, orada verilən o maaş, bilmirəm, 1500 manatdır, 2000 manatdır, nədirsə aşağı yuxarı, həqiqətən də deputat üçün bu gülməli maaşdır. Çox adam mənim bu fikrimi görə qınayacaq, amma mən təsəvvür eləyə bilmirəm ki, deputat tutaq ki, ayda 2000 manatla ailəsini, özünü idarə edə bilsin. Niyə? Çünki ola bilər ki, bəzi adamlar üçün deputatlıq sadəcə gedib orada kürsünü zəbt eləmək, aylıq maaş almaqdır. Amma mənim baxışıma görə deputatlıq aktiv siyasət deməkdir. Yəni, sən gecə gündüz demədən həm ölkə içində, həm ölkə xaricində siyasətlə məşğul olmalısın. Səfərlərdə olmalısın. Qonaqlar qəbul etməlisən. Gələn gedəni yola salmalısın. Bütün bunları 2000 manatla eləmək mümkün deyil. Ən adi bir şey deyim də, məsələn, mən bu yaxınlarda tutaq ki, Strasburg'a səfər etdim. Yəni, Strasburg'a səfər edib, səfərin, məsələn, gediş-gəliş 5 günlük bir səfər idi. Yəni, 3600 manata başa gəldi. Yəni, 5 günlük bir səfər. İndi təsəvvür edin ki, mən deputat statusu olmayan sadə bir adamım. Deputatın bir gediş-gəlişi, o 3600 manata da başa gəlmir. Düzdür, onlara deputat olaraq Milli Məclisdən pul da ayrılır səfərlər üçün və s. Amma tutaq ki, mən düşünürəm ki, deputat olan adam Avropa parlamentindən, ayrı-ayrı qurumlardan qonaqlar filan da dəvət eləməlidir, şəxsi qonaqlardan. Çünki Azərbaycanın elə problemləri var ki, onları şəxsi təmaslarla həll etmək lazım. Ona görə mən düşünürəm ki, Siyavuş Novruzov əslində qalanda öz iddiasında haqlıdır. Düzdür, onu topa tutdular, çox tənqid edirlər ki, müəllimin maaşı azdır, deputat. Elə onu demək istəyirdim, Azər bəy, müəllimin aldığı 200, bir pensionerin 116 manat aldığı əmək haqqı gülməli deyil mi sizcə? Sualınız kəsildi deyəsən internet bağlantısı. Bir pensionerin 116 manat. Müəllimin aldığı 200 manat deputatı. Yox, bir pensionerin 116 manat. 116 manat və s. belə mi? Bir pensionerin 116 manat, həkimin 200-300, müəllimin 200-300 aldığı maaş sizcə gülməli deyil mi Azərbaycan kimi neft qaz ölkəsi üçün? Neft və üstəlik də iddialı bir ölkə üçün. Bunu da əlavə edeyim. Çünki mən də düşünürəm ki, ümumiyyətlə Azərbaycanda istər müəllim, istər həkim, istərsə də başqa kateqoriyadan olan insanlar üçün əmək haqlarının mümkün qədər yüksək olması bizə baş ucalığı gətirərdi. Niyə? Çünki əmək haqqı yüksək olduğu yerdə, insanların təminatı yüksək olduğu yerdə korrupsiya, rüşvətxorluq, bu cür neqativ hallar arxa plana keçir. Yəni, əslində o rüşvətə bulaşan adamlar ilk addımları ehtiyac üzündən atırlar. Məcbur olurlar, ailəsinin üzünə baxa bilmir, rüşvət alır və s. İndi söhbət əlbəttə ki, bir qədər böyük problemin həllindən gedir.
5000 məktəb var ölkədə. Bu 5000 məktəbdə də bir aşağı yuxarı 100 min nəfər müəllim yaxud da işçi çalışır. Yuxarıdır. Bütün bunların ola bilsin yuxarıdır. İndi mən ortalama da deyə bilərəm, təxmini deyirəm. Yəni tibb müəssisələrində də eyni rəqəmi deyə bilərik, yaxud daha çox, daha aşağıya. Yəni bütün bunları üst-üstə gələndə bu nəhəng bir şey. Amma tutaq ki, parlament üzvlərinin maaşını 2000 manatdan 4000 manata qaldırmaq, bu kiçik məbləğ. Dövlət büdcəsində elə də ciddi məbləğ olan deyil. Amma 100 minlərlə insanın əmək haqqını xırda bir səviyyədə belə yüksəltmək böyük vəsaitlər tələb edir. Azərbaycanda da biz əlbəttə ki, iqtisadiyyatımız və s. inkişaf etməkdədir. Yəni, Azərbaycan iddialı ölkədir. Amma bütün bunları bir anda etmək də mümkün deyil. Ona görə ki, biz bir şeyi unuturuq ki, əmək haqqının yüksəlməsini tələb edəndə arxasınca nə gələcəyini düşünmürük. Əmək haqqı yüksək olduğu təqdirdə ölkədə qiymətlər katastrofik şəkildə yüksələcək. Niyə? Çünki alıcılıq qabiliyyəti yüksələcək, ona görə də qiymətlər qalxacaq. Misal çəkirəm. Devalvasiyadan öncə Azərbaycanda qiymətlər indikindən qat-qat yüksək idi. Necə yüksək idi? Dollara çevirəndə. Yəni, xarici valyutaya çevirəndə. Məsələn, biz tutaq ki, adi bir maşın yuyan burada ətrafda yerlər var. Maşınımızı yudururuq. Hər birimiz gündə, həftədə bir dəfə filan. Ən ucuz qiymət 6 manat idi. Aha. Onu da dollara çevirəndə. Gəlir 8-9 dollar eləyir. Dolların qiyməti yüksəldikdən sonra bu qiymət düşüb haradasa 4 manata, bəzən 3 manata. Görürsünüz, qiymət enib. Niyə? Çünki adamların alıcılıq qabiliyyəti aşağı düşür. O xidməti təklif edənlərdən məcbur olub qiyməti aşağı salırlar ki, alıcı yaxınlaşıb o xidməti ala bilsin. Bax, maaşın yüksəldilməsi əslində qalanda bir tərəfdən yaxşı görüntü olacaq, yəni əmək haqqı yüksəkdir, filandır, hökumət üçün də bir müsbət bir şey olacaq ki, hökumət deyəcək, görürsünüz, biz maaşı qaldırdıq, yüksəltdik, amma digər tərəfdən alıcının, istehlakçının zənbilinə çox ciddi zərbə vuracaq. Ona görə hökumət onu üzvlaşdırmağa çalışır. Burada deputatın maaşı qalsa, o ölkədə qiymətlərin qalxmasına səbəb olmayacaq. Amma tutaq ki, geniş kütlənin əmək haqlarının yüksəldilməsi istər-istəməz alıcılıq qabiliyyətini ölkə çapında yüksəldəcəyinə görə qiymətlərin də yüksəlməsi qaçılmaz olacaq. Zaten qiymətlər yüksəlməkdədir. Yəni onun biraz da sürətlənməsi mənə elə gəlir ki, bizə əl verməsi. Vüqar İbrahimov sizə sual verir ki, Milli Təhlükəsizlik Nazirinin nəzarətində olan Reket qəzetlərin redaktorlarının Ramiz Mehtevin tədbirinə kim aparmışdı? Yaxşı, bəs Mətbuat Şurası bu Reket jurnalistlər barəsində niyə tədbir görmür? Birincisi, mən konkret kimdən söhbət getdiyini bilmədiyimə görə biraz çətinlik çəkirəm o sualı cavab verməyə. Amma MTN-in nəzarətində olan söhbət Habil Vəliyev və dəstəsindən gedirsə, onlar artıq həbs olunublar. Yəni, bilirsiniz ki, içəridədir Habil Vəliyev. Və onun məsələsi, mən indi 2013-cü ildə Bətbat Şurasına təkrar seçilmişəm idarə heyətinə. Yəni, çox güman onu nəzərə proses almır, çünki tədbir yazır ki, bu yaxınlarda Ramiz Mehtevin tədbirinə. Onlar çox yox, bu yaxınlarda axı Ramiz Mehtevin tədbiri olmuyor. 2014-cü ildə Ramiz Mehtevin bizi toplamışdı, deməli, İdarə Etməçilik Akademiyasında. O da cəbhə xəttində baş verən hadisələrlə bağlı mətbuat uyğunsuz xəbərlər yayırdı. Dezinformasiya, erməni dezinformasiyaları yayılırdı. Ondan savayı hoydu-hoyduya düşüb bizim hərbi hissələrimiz, hərbi güclərimizin hərəkəti ilə bağlı xəbərlər yayımlanırdı. Sonra iddialar ortaya atılmışdı, filan kəndi azad etdik, filan şəhəri azad etdik, belə şeylər vardı. Yəni, dezinformasiya baş alıb gedirdi, ona görə zərurət yarandı. Prezident administrasiyasının rəhbəri Ramiz Beytiyev bir toplantı keçirdi. Mən də orada iştirak eləmişəm, yeri gəlmişəm. Orada açığını deyim ki, o MTN-in nəzarətində olan konkret kimlərin olduğunu mən deyə bilmərəm. Niyə? Çünki burada tanıdıqlarım var, tanımadıqlarım var. Yəni, böyük bir zal idi. Bu zal doluydu. Tanıdıqlarım haqqında bilirəm ki, onlar MTN filan, hansısa qurumun nəzarətində olan adamlar deyil.
Onlar sırf jurnalistika ilə məşğul olan, reketdən uzaq, qara işlərdən uzaq insanlardır. Amma ola bilər tanımadıqlarımın arasında kimsə olubsa, mən o vaxtda bir söz deyə bilmərəm. Çünki orada o toplantının təşkilini, kim həyata keçirib, hansı formada həyata keçirib, bütün bunlar haqqında bilgim yoxdur. Sadəcə mənə deyilib ki, mən dəvət olunmuşam şəxsən orada iştirak üçün, gedib də iştirak eləmişəm. Yəni mənim bildiyim bu qədər. Azərbay, sonuncu sual, bir xanım izləyicimiz sizə sual verir ki, Azərbay, bayaqdan tənqiddən danışırsınız, xahiş edirəm bu suala cavab verin. İlham Əliyevi ən son nə vaxt tənqid etmişsiniz və hansı məqalənizdə imkan varsa yayımdan sonra bu canlı yayım efirinin rəy bölümündə yerləşdirin. Ümumiyyətlə, İlham Əliyevi ən son siz nə vaxt tənqid eləmişsiniz? Əslində qalanda mən İlham Əliyevi tənqid etmirəm şəxsən. Aha. Niyə etmirəm? Bunun Niyə da etmirəm? Səbəbi var. Bu suala dəfələrlə cavab vermişəm. Əlbəttə, xanım, çox sağ olsun ki, bu sualı səsləndirirsiniz. Yəni, o ünvanlayıb siz səsləndirirsiniz. Sağ olsun, mən bu suala cavab yenə verirəm. Niyə? Çünki mən inanıram ki, İlham Əliyev həqiqətən də Azərbaycanda normal vətəndaş cəmiyyətinin formalaşmasında maraqlıdır. İkincisi, mən ona da inanıram ki, İlham Əliyev Azərbaycanda korrupsiyanın kökünü kəsməkdə maraqlıdır. Üçüncüsü, ona da inanıram ki, Azərbaycanda normal dövlət idarə etməçiliyinin olmasında maraqlıdır və bütün bunlar üçün çalışır. Misal da çəkə bilər. Asan xidmət var. Bu, İlham Əliyevin əsəridir. Yəni, bu adam ölkə prezidenti olaraq Azərbaycan xalqının taliyinə məsuliyyət daşıyan bir nömrəli şəxs olaraq bizi o köhnə fikirli, xüsusən də korrupsiyaya könül vermiş insanlardan, məmurlardan xilas edib. Şəxsən mən o asan xidmətdən istifadə edirəm, faydalarını görürəm və hər dəfə də ondan istifadə edəndə baxıram ki, doğrudan da Azərbaycanda belə bir proses gedir. İkincisi, korrupsiya ilə bağlı. Siz görürsünüz, bax, konkret ayrı-ayrı nazirlər həbs olundular. Aha. Vəzifədən atıldılar. Vəzifədən atılandan sonra əmlakları, varidatları bütün əllərindən alındı. Nəsə dəyişdi mi? Niyə baş verir? Əlbəttə dəyişir. Əlbəttə dəyişir. Bugün Azərbaycanda artıq nazirlər düşünmür ki, mən nazirəmsə, çapıb talayıramsa, elə ömrümün axırına kimi də belə gedəcək. Onlar artıq düşünməyə başlayıblar ki, biz çapıb talamalı deyilik, normal xidmət verməliyik. Bir dənə misal çəkə bilərəm. İndi ayrı-ayrı nazirlikləri mən tənqid edirəm, bəzən onlar haqqında xoş sözlər də deyirəm. Məsələn, bu yaxınlarda, Allah göstərməsin, bir hadisə baş verdi. Məsələn, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları zəng elədik, fövqəladə hal idi, yəni ona görə. Siz təsəvvür edin ki, bir anın içində fövqəladə hallar, polis, təcili yardım özünü hadisə yerinə çatdırdı. Bir anın içində. Yanaşma fərqli, münasibət ümumiyyətlə fərqli. Yəni, nəzakət öz yerində, nə bilim, qayğı öz yerində. Yəni, bir doğma adam kimi yanaşma, bütün bunlar illər öncə mümkün deyildi. Polis gəlirdi, adama köbut yanaşırdı. İndi Fövqəladə Hallar Nazirliyi yeni qurumdu nisbətən digərlərinə baxanda. Yəni, bu münasibətlər dəyişir getdikcə. Dəyişməsinə də biz vətəndaşlar töhfə verməliyik. Prezidenti tənqid etmək məsələsinə gəlincə, mən həmişə demişəm, cənab prezident özü şəxsən bizimlə görüşlərdə də deyib, yəni biz Mətbuat Şurasının idarə heyəti olaraq bir neçə dəfə onunla görüşmüşük, yəni dar çərçivədə, yəni geniş belə heyətdə deyil. Ondan savayı geniş görüşlərdə olub, tutaq ki, bir kütləvi tədbirlər və s. orada da olub, dəfələrlə özü deyib, siz ölkədəki problemlər haqqında yazın. Ona görə ki, bəzən məmurlar məni aldatırlar, yalan informasiya verirlər, yəni problemləri gizlətməyə çalışırlar. İndi bu sözü deyən adama biz nə deyək? Bu deyir ki, siz problemləri dilə gətirin ki, mənim xəbərim olsun. Şəxsən mən də problemləri dilə gətirirəm. Arxasınca danışmaq kimi çıxmasın. Məsələn, Ziya Məmmədov var idi, nəqliyyat naziri. Aha. Onunla bağlı mənim yazdıqlarım var. Saytımda da var, başqa-başqa saytlarda da var. Mən o yazıları yazanda bəzi dostlarımız mənə deyirlər ki, abəs, bu hakimiyyətin xoşuna gəlməyəcək, səndən incəyəcəklər, nə bilim, səni siləcəklər, qara siyahıya salacaqlar, nə edəcəklər. Amma nə baş verir? Demirəm ki, mən yazdığıma görə,
Amma Ziya Məmmədov vəzifədən atıldı və o mənim yazdıqlarım özünü doğrultmuş oldu. Eyni zamanda da Ziya Məmmədov nazir olanda onun haqqında kəlmə kəsməyə qorxan adamlar sonradan aslana şirə döndülər, başladılar onu tənqid eləməyə. Onda mən həmin adamlara dedim ki, yazan idiniz, nazir olanda yazayız. İndi bu vəzifədən gedib, indi yazmağın bir faydası yoxdur. Zaten bu bitib. Bax, mən bu məsələləri dilə gətirirəm, yazıram. Yəni, sözümün canı odur ki, prezidentin tənqid olunası yönlərini görmürəm, onu lider kimi qəbul edirəm. Azərbaycanın bu günü üçün ən uyğun lider məhz İlham Əliyevdir. Yəni, mən də düşünürəm ki, bu cür qəbul etdiyim bir insanı tənqid etmək doğru olmaz. Azərbaycan bir kənara çıxırma edirik. Problem deyil. Buyurun, nə sual istəsəniz, cavab verəcəm. Bu günlərdə, bu yaxınlarda astoda.az saytı bağlandı və Mətbuat Şurası o saytı reket elan edib. Onun da baş redaktoru Elmdar Əliyev Vüqar Səfərovu korrupsiyada ittiham etmişdi. Vüqar Səfərovun toxunulmazlıq statusu varmı? Bu bir. İkinci sualda belədir ki, sizin bayaq nazirlər haqqında dediniz. Türkəl Azər Türkbəy sual verir ki, deyirsiniz ki, nazirlərin yığdıqlarını əllərindən alınır. Bu normaldırmı? Bu varidat büdcəyə mi transfer edilir ki, bu haqda ağız dolusu danışırsınız? Birincisi, o bir saytla bağlı mənim məlumatım yoxdur. Mətbuat Şurasının şikayətlər komissiyası arxasında. Çox üzr istəyirəm. Həm də bu Elmdar Əliyev Səfranca aynəsində də işləyib. İndi də Azadlıq qazetində də işləyib vaxtı ilə. Peşəkar bir jurnalist, onu rekiz jurnalist adlandırma nə dərəcədə düzgündür? Mən yenə deyirəm, o əhvalatın ayrıntılarına bələd olmadığıma görə biraz çətinlik çəkəcəm suala cavab verməyə. Çünki o hadisənin baş verməsinin xəbərim yoxdur. Niyə xəbərim yoxdur? Çünki bizdə Mətbuat Şurasında Şikayətlər Komissiyasında təmsilçilik rotasiya qaydasındadır. Yəni, 2 il bir tərkib olur, növbəti 2 ildə bir tərkib. Mən birinci 2 ili orada xidmət elədiyimə görə növbəti 2 ildə xidmət eləmirəm. Yəni, indiki tərkibdə mən yoxam, o prosesdən xəbərim yoxdur. Mətbuat Şurasının idarə heyətinin də ondan sonra bir toplantısı keçirilmədiyinə görə təbii ki, o məsələlər haqqında bizə məruzə edilməyib. Vüqar Səfərliyə gəlincə. Vüqar Səfərli toxunulmaz şəxs deyil. Vüqar Səfərli hər kəsdən çox tənqidlərə dözümlü yanaşmağa borclu olan bir şəxs. O elə bir vəzifədədir ki, onun haqqında səsləndirilən tənqidlərin həcmi, tutaq ki, Azər Əsrət haqqında tənqidlərdən 10 qat artıq olmalıdır. Və o da Azər Əsrətdən 10 qat artıq o tənqidlərə dözümlü yanaşmalıdır. Çünki elə bir vəzifənin başındadır. Yəni, heç kim onu toxunulmaz hesab eləmir. Şəxsən mən onu heç vaxt toxunulmaz hesab eləməmişəm. Özü necə düşünür bu suala da yəqin ki, özü cavab verə bilər. Amma mənim üçün şəxsən o toxunulmaz deyil. Eləcə də başqa-başqa indi jurnalistlərimiz üçün. Qaldı o nazirlərin, məmurların varidatının əlindən alınması və hara getməsi. Əlbəttə, bunun ayrıntıları haqqında bir şey deyə bilmərəm. Sadəcə olaraq mən onu vurgulamaq istəyirəm. Yəni, bunu hər kəsin bilməsini istəyirəm ki, hər halda bu ölkədə əgər nazirlər cızığından çıxırsa, dövlət əmlakını talıyırsa, vətəndaşları incidirsə və günün birində cənab prezident onları çağırıb haqq hesab çəkirsə, buna sevinmək və cənab prezidenti dəstəkləmək lazımdır. Niyə? Ona görə ki, birinə verilən cəza başqaları üçün görk olacaq. Və biz çalışaq ki, hamımız müxalifətli, iqtidarlı fərqi yoxdur. Hamımız ona çalışaq ki, cənab prezident belə addımlar atanda biz onu dəstəkləyək. Dəstəkləyək ki, başqa korrupsiyoner məmurların da sonu gəlsin. Yox, biz başlayacaq ki, bu hara getdi, necə getdi, neynə... Əlbəttə şəffaflıq olmalıdır, əlbəttə hesabatlılıq olmalıdır. Mən bunların olmasının tərəfdarıyam. Amma əlbəttə bu proseslərin içində olmayan birisi kimi, yəni kənardan sizin kimi, mətbuatdan oxuyan birisi kimi ayrıntılar haqqında mən bilgi verə bilməyəcəm. Təşəkkür edirik Azər bəy, dəyərli izləyicilərimiz. Qonağın tanınmış jurnalist Azər Həsrət idi. Biz ondan Azərbaycanda mətbuatın vəziyyəti haqqında müzakirə elədik. Azər bəy Emin Hüseynovla debata da hər zaman hazır olduğunu bildirdi. İnşallah əgər bizim əlimizdə imkan olsa, biz sizlər üçün bu debatı təşkil edəcəyik. Azər bəy, təşəkkür edirik bizim yayınlığa qoşulduğunuz üçün, sualları cavab verdiyiniz üçün.
Sonda istəyirəm hər kəsə təşəkkür Buyurun. eləyim. Sizin vasitənizlə sual verənlərə də, bizi dinləyənlərə də və ədəb və əxlaq çərçivəsində bu müzakirədə iştirak edən hər kəsə təşəkkür eləmək istəyirəm. Sadəcə bir şeyi üzülərək qeyd eləmək istəyirəm ki, Buyurun. baxın biz normal bir müzakirə apardıq. Yəni heç kim heç kimdən incimədi. Yəqin ki siz öz fikrinizdə qaldınız, mən də öz fikrimdə qaldım. Yəni hər kəsin öz mövqeyi var. Amma bu bizim normal bir dildə dialoq aparmağımıza, danışmağımıza, müzakirə aparmağımıza mane olmadı. Təəssüflər olsun ki, bəzən demokratiya, insan haqları uğrunda çarpışdığını iddia edən adamlar təhqirlərlə, söyüşlərlə bu prosesi aparırlar. Mən o adamlara çağırış eləmək istəyirəm və bildirmək istəyirəm. Əgər siz doğrudan da demokratiya uğrunda, insan haqları uğrunda, azad mətbuat uğrunda çarpışırsınızsa, təhqirləri bir dəfəlik kənara qoymalısınız. Sizinlə danışmağa hazır olan adamlarla danışmağı bacarmalısınız. Yox, təhqirlərlə bu işi davam etdirəcəksinizsə, əlbəttə ki, heç kim sizinlə danışmaq istəməyəcək. Ona görə də çox xahiş edirəm və arzu edirəm ki, o cür adamlar artıq düşünsünlər ki, birincisi təhqir iki başlıdır. Təhqir etdiyini də qayıdır, sən təhqir edir. İkincisi də ki, təhqirlə heç nə dəyişmir. Sadəcə olaraq insanları özünüzdən iyrəndirirsiniz, o da nəticə etibarilə sizə qarşı çevrilir. Bax, bu şeylərə mən istərdim ki, hər kəs diqqət yetirsin. Qaldı bütövlükdə mənim gələcəkdə də cavabını verə bilməyəcəyim heç bir sual yoxdur. Aha. Keçmişimlə bağlı, bugünümlə bağlı, sabahımla bağlı, heç nəyimdən, heç bir əməlimdən utanmıram, peşmançılıq keçirmirəm və əlbəttə ki, hər kəsin yanında da üzüm ağdı, üzüm açıdı. Təşəkkür edirəm. Təşəkkür edirəm Azərbaycan. Gecəniz xeyrə qalsın. Minnətdarım. Xeyrə qalsın. Sağ olun. Sağ olun.